Dostlar, Baş Yəldə kəndindəyik. Hal-hazırda çörək bişirmə prosesinə baxırıq. Yəni, təndirdə çörək necə hazırlanır. Çörək getdi. Təəssüf ki, biz bu prosesi görə bilmədik. Yəni, çox istəyirdik ki, təndir necə hazırlanır, çörək təndirdə ona baxaq. Amma indi artıq bir şansımız daha var. Baxın, deməli, xamur əvvəldən hazırlanıb. Bunun kimi çörək formasına gətiririk. Üzərini sarı, rəng vermək üçün yumurtası da hazırlanıb burada. Bak. Rəng vermək üçün yumurta. Sarı köklə, elə mi hazır? Sarı köklə qarışdırılıb, sarı köklə yumurta və çörəyin üzərinə. Və bu şəkildə də təndir izləri yaratmaq üçün bu şəkildə izlər salınır. Çox maraqlı. İndi baxa görə bu təndirə necə qoyulur. Təndirin içində və təndirin içərisindən bu şəkildə divarına yapışdırılır. Çox gözəl. Təndir dəyib, yox. Kifayə qədər istəyir demək olar təndirə. Bunlar da artıq pişən çörəklər. Təndiri sonra çəkiləcəli yapdı. İstəyir təndir çörəyi. Biraz qızğındır hələ ki. Bildiyiniz kimi kəndlərdə saman tayaları yay müddətində, yay aylar ərzində hazırlanır və qışda heyvanlara qida olması üçün xüsusi olaraq belə damlara yığılır. İndi mən onun yanına qalxmaq istəyirəm. Xeyli saman var deyə bilərik. İşte heyvanlar az qaldı. Bu sahalarda tövlədəyik və gördüyünüz kimi dana, danalar yəni bağlanılıb bura. Onlar çox əslində ürkütmək istəmirəm, amma həqiqi bir tövlə iyi var, döyüşün məhz bir iyidir deyə bilərəm. Baytarlıqda qeydiyyat alındığı üçün xüsusi bir nişanı da var. Bu da onların xüsusi yerləri, hər birinin öz yeri var. Mallarının. Al, al. Əsr kənd həyatıdır. İnəklər, mal qara, ətrafda kəndin abu-havası, ümumiyyətlə baş kəldəyin, yəni mənzərəsini istəyirəm bir dənə göstərdim sizə. Gördüyünüz kimi, kəndin tam yaxınlığında Böyük Qafqazın şəkil hissəsində olan yüksək dağlar və qar mənzərələri. Bir sözlə çox möhtəşəm görünür, deyərdim. Yəni, mən çox xoşuma gəldi bu kənd. Şəkil olmağıma baxmayaraq, bu kənddə olmamışam. Başqa kəndlərdə olsam da bu kənddə ilk dəfədir gəlirəm. Çox bəyəndim deyə bilərəm. Burada o yandaki divarı görsen. Ortada sit var. Tak tak tak. Başta. O divarı görsen orada aklıma. One my childhood, my grow up every time. Dostlar, arkamda gördüğünüz bakın. Başkentte şehrinden görünen şehirler, zirveler, kırmızı zirveler. Muhteşem. Yani bu mənzərə sadəcə möhtəşəm deyə bilirəm. Yəni Azərbaycanda bir sıra dağlara qalxmışam, zirvələrə qalxmışam. Aralarında xoşuma gələn də var, belə o qədər xoşuma gəlməyən də var, amma bu mənzərə çox dəhşət, yəni möhtəşəmdir. Burada bu yay əslində başqa bir istiqamətdən, şəhər tərəfdən
xan zirvəsi adlandırdığımız bir zirvəyə qalxdıq biz, amma bu hissəyə mən qalxmamışam. Bir ehtimal inşallah yayda bu zirvəyə də qalxacaq. Burada əslində deməli vaxtı ilə Sovet dövründə təyyarə qəzası olub. Zirvənin biraz aşağısında təyyarə qəzası uğruyub və hətta qalıntıları yaxın vaxtlara qədər orada dururdu. An 2 təyyarəsi, An 2 təyyarəsi. An 8. Deməli An 8 tipli təyyarə burada qəzaya uğruyub zirvənin biraz aşağısında. İndi inşallah biz biraz irəliyə gedəcəyik, biraz yüksəkliyə qalxacağıq, hansı ki arxamızda həmin mənzərəni daha aydın görəcəyik. Deməli, Kəldə kəndinin ətrafındakı yüksəklikləri qalxırıq. Biraz daha yüksəliyib, oradan arxadakı zirvəsi qarlı olan dağları müşahidə edəcəyik. Aşağıda isə Kəldə kəndidir. Mən isə davam edəcəm. Deməli, fasilə vermişik, Kəldə kəndinin ətrafındakı yüksəklikləri qalxırıq. Həm buradan Kəldə kəndi, uzaqda Sündük kəndi çayının tərəfində, həm də aşağılara doğru gözəl bir mənzərə açılır. Arxada isə Böyük Qafqaz dağlarının yüksək qarlı zirvələrinin möhtəşəm mənzərəsini görə bilərsiniz. Sadəcə gözəl. Hava da çox qəşəngdir, günəşli bir gündür. Yer qurudur, payız mənzərəsi. Yəni, hiking üçün, təbiət gəzintisi üçün çox gözəl bir gündür deyə bilərəm. Dostlar, deməli, nəhayət ki, gəlib, demək olar ki, hədəfimizə təpənin ən üst səviyyəsində gəlib çıxmışıq. Gözəl mənzərə var, gün artıq qürub edib, ətrafda o qədər belə deyək. Günəşli işıq yoxdur, amma gözəl mənzərə var. Hava artıq sərinləməyə başlayır yavaş-yavaş. Bu tərəfdə uzaqda zirvələrdir, qarlı zirvələr. Ara bir külək əsir. Külək əsəndə həqiqətən havanın soyuğunu, temperaturun aşağı düşməsini hiss etmək olur həqiqətən də. Aşağıdan Küngüt çayı axır, yatağı ilə düz, aşağılara qədər. Və belə, yəni gözəl bir gün oldu, gəzdik. Buna ehtiyacımız var idi həqiqətən. Ümumiyyətlə ayda bir dəfə, iki dəfə nazından təbiyyətə gəlmədən sağlıq buradakı belə deyək təbiyyətlər görürlər, kimlər ki təbiyyəti sevir, gəzməyi sevir. Ən azından ayda bir dəfə bir şəkildə gəlsinlər, bir gün ən azından, 30 gün bir gün özlərini sərf edəsinlər gəzməyə. Which I score and 5 finally. Öyrətmisən bu uca neçə dənə xal yazdırıb. Şurgəndə. Biz əslində 2 dənə